Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar. Bu dəfə sizə piknik üçün dana bastırmasının necə hazırlanmasını öyrədəcəm. Baxıram ki, YouTube kanallarında dəqiq dana bastırmasının reseptini bilməyənlər çoxdur. Ona görə istəyirəm ki, sizə dana bastırmasının reseptini təqdim edim. Bunun üçün bizə nələr lazımdır? Limon, üzüm sirkəsi. Yaxşı olar ki, mən bu üzüm sirkəsini evdə hazırlamışam. Buradan qoyum, görünsün. Evdə hazırlamışam. Yaxşı olar ki, siz də evdə hazırlanmışından istifadə edin. O daha dadlı olur. Zeytun yağı, duz, bizim sevdiyimiz istiot, kəkli otu və soğan. Bir də qırmızı istiot. Deməli, neyini edin? Öncə, istədiyiniz qaydada dananın ətini doğruyuruq. Yəni, bunu duxovkada da hazırlaya bilərsiniz, mangalda da hazırlamaq olur, setkada da, yəni nə cür istəyirsiniz, artıq o bişirmə sizin özünüzdən asılıdır. İstəsəniz lap bastırıb, langet kimi döyüb, biraz ət onda yıxı götürüb və qalın götürməlisiniz. Langet kimi də bişirə bilərsiniz, yaxud necə deyim, hansısa bir ət ruleti də hazırlaya bilərsiniz dana bastırmasından, çox dadlı və ləzzətli olur. Sonra soğanları soyuram. Soğanları istədiyiniz kimi doğraya bilərsiniz. Bura qara istiyor. Sonra duz. Düzdür, əslində duzu az yeyənəm dostlar, amma bəzi şeylərdə duzu bol vurmaq lazımdır ki, dadda olsun. Sonra bura ardısa 1-2 xörək qaşığı. Nə qədər töksəniz, yəni zövqə görə sirkə tökürsünüz. Bir limon sıxıram. Bura biraz zeytun yağı tökürəm dostlar. Qırmızı pul biber tökürəm dostlar. Həmişə mən, necə deyərlər, özüm üydülmüş pul bibərdən istifadə edirəm, qırmızı quruduram, qırmızı bibəri quruduram, acı qırmızı bibəri və onu kofemolkadan keçirdirəm. Amma indi uca məndə qutardığına görə məcbur oldum paçkadakilardan aldım. Heç paçkadakilardan xoşum gəlmir, amma yenə də indi məcbur oldum burada bundan istifadə edirəm. Sizdə varsa keyfətlisindən istifadə edə bilərsiniz. Ümumiyyətlə, mən paçkada heç nəyə xoşuma gəlmir. Yaxşı qablaşdırma olar. Və bir də bura qəşəng kəkotu vururam. İndi kimdə daha ətirli? Düzdür, mən bunu qaxdan gətirmişəm. Kəkotuların da özünün fərqi var. Qoxusu, dadı, ləzzəti başqadır. Bu çox gözəldir. Çox gözəl kəkotudur dostlar. İstədiyiniz qədər də, istədiyiniz qədər deyəndə gördüyünüz qədər, təxminən mən haradasa burada 1 kilo ət götürmüşdüm. Və bunu yaxşı-yaxşı qarışdırıram. Diyetdə olanlar üçün də bunu yiyə bilər. Çünki burada sırf dana ətidir, yağ, piy yoxdur. Və zeytun yağıdır. Ona görə də diyetdə olanlar da belə bastırıb, hazırlayıb yiyə bilər. Sonra dostlar, bunu bir dənə balaca qaba yığıram, qoyuram soyducuya. İndi deməli, bunu necə istifadə edə bilərsiniz? İstəsəniz 1 saatdan sonra da, 2 saat, 3 saatdan sonra da istifadə edə bilərsiniz. İstəsəniz 1 gün, 2 gün saxladıqdan da sonra istifadə edə bilərsiniz. Yəni, tam özün tutandan sonra da istifadə edə bilərsiniz. Mən bunu bir dənə balaca qaba yığıram ki, yeri sıx olsun.
Bax, bu qədər dostlar, sizə dana bastırması hazırladım. Bir daha təkrarlayıram. Deməli, bura yağsız, peysiz dana əti götürülür. Zeytun yağı, duz, istiot, qırmızı pul biber, sirkə, üzüm sirkəsi, abqora, hansından istifadə eləsəz olar. Abqora da elə üzüm sirkəsidir. Yəni, istifadə eləsəz olar. Daha yaxşı olar ki, ev üsulu ilə hazırlanmışından istifadə eləyin. Bir də duru yağdan istifadə etdim, zeytun yağından istifadə etdim və soğandan, bir də kəkotudan istifadə etdim. Baxın, əgər bu resept sizin xoşunuza gəlirsə, siz də davamlı hazırlayıb, bugünkü yayın piknikində istifadə eləyə bilərsiniz. Həmçinin diyetdə olan insanlar yiyə bilərlər. Bu çox dadlı və ləzzətli bir reseptdir. Və bunun kebabı da, istər sobada bişirilməsi də hər biri çox dadlı və ləzzətli olur. Bax, bu qədər dostlar. Əgər videomu bəyəndinizsə, kanala abunə olmağı, fikirlərinizi yazmağı və kanala abunə olarkən kənardakı like butonunu və zınqrov işarəsində vurun ki, bütün kanaldakı videolar sizə də paylaşılarkən bildiriş gəlsin. Hələlik.